Burda yenə budağ cümlələri ilə danışmışıq. İki cümləni bir arada işlətmək. Məsələn, müstəqil cümlələrə baxaq. The man is carrying a box. It is very heavy. Adam dir qutu daşıyır, o çox ağırdır. İndi burda bunu bütöv bir cümlə şəklində belə istifadə edirik. Onun daşıdığı qutu çox ağırdır. The box he is carrying is very heavy. Burda biz arada that bağlayıcısını istifadə edə də bilərik, etməyə də bilərik. Yəni hər iki variant düzgündür. The book that he is carrying hansı ki, o da hansını ki, o daşıyır. Çox ağırdır. So, Məsələn, "Ant's photographs. Have you seen them?" Uh, Anna birinci şəkil çəkdikdi, sən onları görmüsənmi? Uh, sən Annanın çəkdikdiyi şəkilləri görmüsənmi? "Have you seen the photographs that Ann took or uh, just have you seen the photographs Ann took?" that istifadə edə bilərik, işlətməyə bilərik, hər kəsi düzgündür. Bu tipli cümlələrdə deyir, that istifadəməyə ehtiyac yoxdur. that, who, which, yəni biz obyektdən söhbət gedəndə məsələn, deyir ki, subyekt göstərir birinci, sonra fel, daha sonra obyekt. The man was carrying a box. Burada yani dat işlədə bilmərik. Uh, and took some photographs. Mm, yəni burada tək necə yoxdur da hansı ki nəb nəsə o deyir ki sadəcə şəkil çəkdi. You wanted the book. Sən kitabı istəyirdin. We met some people. Biz ə, bir neçə adamla görüşdük. Yəni amma datın işlənməsi üçün obyekt əvvəldə gəlməlidir. Tutaq ki ə, qutu hansını ki o daşıyırdı şəkillər hansını ki anana çəkmişdi, kitab hansını ki sən istəyirdin. Məsələn deyirəm ki, baxın, the box the man was carrying. Uh, adamın daşıdığı qutu. The photographs that and took ananı çəkdiği şəkillər. The book he wanted. Sənin istədiyin kitab. Və ya hətta mən istədiyim kitab. The book I wanted. The people we met. Bizim görüşdüyümüz adamlar. Burda da who işlədirik canlı olduğu üçün. Sel so, Did you find the book that you wanted? Sən istədiyin kitabı tapa bildinmi? Baxın, birinci kitab sözünü gətirirsiniz. Sonra ə, ortada mübtəda yerini gətiririk, əvəzlik şəxsi gətiririk, daha sonra isə feili. The book he wanted. Və də that istifadə işlətə edə bilər, istifadə edə bilərdi. The book that you wanted. Sənin istədiyin kitab. The people we met were very nice. Bizim görüşdüyümüz insanlar çox yaxşı idi. Everything I told you was true. Sənə dediyim hər şey düz idi. Uh, və deyir hərdən um, sözön istifadə oluna bilər fellərdən sonra. Yəni bu da o fellərdən asılıdır ki, özündən sonra sözön tələb edir və ya hətta ki, ondan sonra gələn isimlə biz sözönə istifadə etməliyik. Məsələn, so, Jill is talking to a man. Jill uh, bir kişi ilə danışır, adamla danışır. Do you know the man Jill is talking to? Sən Jill-in danışdığı adamı, söhbət etdiyi adamı tanıyırsanmı? Talk to Yəni kimləsə söhbət etmək deməkdir. I slept in a bed. Mən çarpaday yatdım. The bed I slept in was very hard. Mən yətdiyim çarpay çox sərt idi. You stay at a hotel. What is the name of the hotel you stayed at? Sənin qaldığın otelin adı nədir? Sənin qaldığın otel. Baxın, birinci deyirsiz otel, sonra deyirsiz sən, sonra isə qaldın. The hotel you stayed at ə hətta ona görə, yəni oteldə deyəndə əksləndiririk. Where bir işlədə bilərik. So what is the name of the hotel where we stayed? Nə yəni, haradakı biz qaldıq? Biz qaldığımız otelin, otelin adı nədir? Haradakı biz qaldıq? Uh, do you know the man you're talking to? A burda deməli Jill is talking to him həm də ki əvvəldə the mən işlədə bilmərik çünki yəni biz orada tənincici kimi the mən işlətməyə bir də him işlətməyə ehtiyac yoxdur. The film we saw was very good. A bizim izlədiyimiz film çox yaxşı idi. It işlətmək etəcək çünki burda itin yerinə orada the film işlənibdi. Yəni onu ikinci də işlətməyimiz ehtiyac yoxdur. Ə uh, deməli, I met a woman who can speak six languages. Mən bir altı dildə danışa bilən qadınla görüşdüm. Jim was wearing a hat that was too big for him. Ə uh, Jim çox böyük olan bir uh, papaq taxmışdı. Uh, taxmışdı çünki wear felt keçmişdən məczi zamanda olanda, yəni keç əynində nə isə var idi mənasına gəlir. Yəni deyir ki, who that which is ifadədirsiniz əgər subyektdirsə.